Azərbaycan xalqı torpaqlarının azad olunması uğrunda canından keçməyə davam edir. Ordumuz cəbhədə xeyli irəliləyib. Bəzi strateji yüksəkliklər ordumuzun tam nəzarəti altındadır. Çox təəssüf ki, şəhidlərimiz də olur. Lakin torpaqları uğrunda ölən varsa vətəndir deyib irəliləyir müzəffər ordumuz. Ölkəmizin hər bölgəsində olduğu kimi Lerik rayonunda da olan qəhrəman Azərbaycan övladları da vətənimizin bütövlüyü uğrunda igidliklə savaşmağa davam edir və qan töküb şəhidlik zirvəsinə də ucalırlar. Sosial şəbəkələrdə yayılan son məlumata görə mərhum Prezident Heydər Əliyevin çox yaxın dostu olmuş Çoban Xanış kimi tanınan Xanış Şahiyevində ailə üzvləri bu vətən savaşında qatılıblar. Ötən gün yayılan məlumata görə bu ailənin də iki qəhrəman nəvəsi vətənimiz uğrunda şəhid olublar. Məlumatda bildirilir ki, Xanış Şahiyevin cəbhədə döyüşən nəvələrindən biri Altay bir neçə gün əvvəl, onun qardaşı Elgün isə yeni şəhid olub. Qeyd edək ki, Heydər Əliyevin prezident olduğu dövrdə Xanış kişi ilə dostluq münasibətləri saxlayıb. Xanış Şahiyevin iki oğlu torpaqlarımızın müdafiəsi uğrunda şəhid olub. Çoban Xanış isə 2009-cu ildə vəfat edib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qarabağ Azərbaycandır.